Odur ki, indi Borcu'ya sizden gelen adamın telefonunda elə bilirsən ki, Ühüd müharibəsi başladı. Neyin nəticəsində? Bir zaman biraz səbirsizliyin nəticəsində ya da arvadın fitinə getməyin nəticəsində. Ha qardaş, qonşu qonşuya baxdı, özünü oda yaxdı. Axı sən bax, cibvə bax hərəkət elə də. Qonşunun var, nə, get oğurluq da olsa, doğurluq da olsa sən də eləməzsən. Axı bu iş deyil ki, bu çıxış yol deyil ki, bu variant deyil ki. Tarix boyu belə olub da elə də. Tarix boyu belə olub. Bilirsiniz də çox qanlar nöş tökülüb ki bu tarix də davam eləyir. Mikrofonun təbi qaşdıyı dediyim sözə görə hiss elədi deyəsən. Ki çox vaxt kişiləri arvadlar idarə eləyiblər. Hətta böyük-böyük şahları, sərkərdələri ki bu tarix də davam eləyir də elə. Əgər orada səbr eləyə bilsəydin, bugün telefonun zəngi sənə sadəcə elə bir dənə bəlalım kimi gələcəkdi. Heç Ühüd müharibəsində filan oxşamayacaqdı. Bir dənə musiqi kimi gələcəkdi qulaqla. Bu hindi telefon uşaq götürür. Özdə bir üstə necə deyir də, hindi uşaq borcunun qabağına çıxanda. Ata deyir ki, uşağa ki, çıx deyinə ki, atam evdə yoxdur. Çıxır deyir, atam dedi ki, deyinə atam evdə yoxdur. Ev yıxıldı, vəssalam da. Bir avırçılıq. Niyə? Səbirsizliyin nəticəsi. Kişi vaxtında səbir eləsəydin, heç bu əngamaya da düşməyəcəydin. Özü də o da yaxmayacaqdın. Odur ki, səbir hər halda insana ən lazımlı məsələlərdəndir. İnsanın dünya və axirət uzaqlığıdır. İnsanın xəcalətdən qutarmasıdır. İnsanın çətinliklərdən qutarmasıdır. Bilirsiniz də, səbrin ardıcan çox gözəl şirinliklər gəlir. Səbirsizliyin ardıcanı isə çox ağır acılar gəlir ki, insan ona dözə bilmir. Hətta intiharacan gəlir, çıxır. İnsanlar niyə intihar edir? Səbirsizliyin nəticəsində, dözümsüzlüyün nəticəsində. Bir üstə intihar hünər deyil. Yəni, məsələn, bəzən deyirlər, buna da bir ürək istəyir, elə adam ipi keçirsin boynuna, ya gülləni vursun təpəsinə. Yox. İntihar acizliyi və zəifliyidi. İntihar dözümsüzlüyüdü, intihar naqisliyidi, intihar gücsüzlüyüdü. İnsanın daha hər şeyin qabağında aciz olmasının göstəricisidir. İntihar hünər deyil ki. Hətta bəzən o səbirsizlik orada götürür, çıxardır. İnsan öz həyatına qəsd edir. O acizliyi biz Allah rəhmət eləsin cəmi əmvatımıza inşallah. Dostlardan birinin qayını avariya düşmüşdü. Dünən biz getmişdik İsmaili rayonuna məclisə. Elə orada söz düşmüşdü. Dedilər bir nəfər var idi. Evə zəng eləyir. Salam elə ki, mən öz ailəsinə. Meşədə mən filan ağacdan asılacağım özümü, gəlib cənazəmə apararsınız. Söhbətə bax. Mən meşədə filan. Gəlilə görülür ki, həmən ağacdan asıb özün. Bu hünər deyil, bu güc deyil, bu acizliydi. İnsanın neyinsə qabağında zəlil olmasıdır. Ki o şey insanı ölümə can aparır, yox da deyə bilmir insan ona. Bunlar da hamısı səbirsizliyin nəticəsi. Odur ki, səbir insanın ümumiyyətdə həyat durumu üçün, yaşamı üçün ən mühüm məsələlərdəndir. Və bilirsiniz, peyğəmbərlərin qələbəsi səbirlə olub. Ya belə bizim dildə deyək, cırtqozluqla olmayıb, hayhuyla olmayıb, səsküylə olmayıb. Peyğəmbərlərin qələbəsi səbirlə olub, peyğəmbərlərin qələbəsi dözümlə olub. Peyğəmbərlər o məsələlərə dözməsəydilər, bu günləri bizim burada dayanmağımız, Allahdan, peyğəmbərdən danışmağımız olmazdı. Yəni onların o dözümləri olmasaydı, necə ki Əmir Əl-Müminin əleyhissalamın, Əmir Əl-Müminin əleyhissalamın Həzrət Rəsulullahın vəfatından sonra səbri olmasaydı, bugün din yox idi. Bəziləri dedilər, bu necə kişi idi, gəldilər, bunu evinin qapısını yandırdılar, bu da heç nə demədi. Get işinlə məşğul ol. Əgər orada Həzrət Əmir əleyhissalamın səbri olmasaydı, ki Həzrət Zəhra salamullah əleyhaya da deyir, özü qeyd edir. Dedi mənə Rəsulullah deyib ki, 40 dənə kömək üçün olmasa, qiyam eləməklə baxırdı Zülfüqara, Əmir Əl-Mömin əleyhissalam ağlayırdı. Gözündən yaş tökür, Zülfüqara asıb divardan baxır.
Dediler Ali Can niye böyle eləyirsən? Dedi iki dənə yol var. Bir yol budur ki Zülfüqara əl atın. Onda din olmayacak. Yox eğer istəyirsiniz din olsun, onda gerek Zülfüqar divarda qalsın. Dedilər hə, qoy din olsun, eyb yox, qoy qalsın Zülfüqar divarda. Gəldilər, əllərin iplə bağladılar Əmir Əl-Müminin aleyhisselamın, verdilər ipi də bir məlumun əlinə ki, bunu apar məscidə, çəkil aparır məscidə. Cemaatin içindən bir dənə Yahudi qaça-qaça çıxdı. Eşhedü en la ilahe illallah. Eşhedü enne Muhammeden Resulullah. Hamısı da tanıyırdı ki bu Mədinənin Yahudilərindəndir. Dediler ne oldu sənə ki sən İslamı kabul elədin bir anın içində. Peyğəmbəri görmüşsən, peyğəmbərin huzurunda İslamı kabul eləməmişdin. Ne oldu indi burada bir dənə üşüydü də birinin qolunu bağlayıblar, məscidə aparırlar. Peyğəmbər dünyadan köçüb filan. Sən niyə indi İslamı kabul edirsən? O Yahudi dedi ki, o tezə müsəlman olmuş Yahudi. Dedi ki, bilmirəm aramızda görən var ya yoxdur. Yəni indi buradakı şahidlərdən ki görənlər çox idilər, olanlar da sonra da o şəhadəti gizlədirdilər. Dedi hər halda bunu bilirsiniz, görənləriniz də olub. İndi burada var yoxdur ilə işimiz yoxdur. Dedi o əllər ki iplə bağlanıb, mən Xeybər müharibəsində, Xeybər qalalarının fəthində o əllərin Xeybərin qapısını bir əli ilə qaldırdığını görmüşdüm. İndi əgər bunun qoluna kimsə ip bağlayıbsa ki yer üzündə belə bir kişi yoxdur gücü ilə bunu eləsin, o kişinin səbrindən irəli gəlir ki nəyəsə görə səbr eləyir. Bu da İslamın böyüklüyüdür ki insan dininə görə özün qurban versin. Tonluq ağır bir neçə ton olan qapını qaldıran əli iplə bağlayıblar. Yahudi deyir ki, mən bunu Xeybər qapısını qaldıranda görmüşdüm. Əgər onun əli bağlıdsa, səbirdəndir. Nəsə hikmət var burada. Əgər burada bu boyda hikmət var ki, Allahın yeryüzündə ən qüvvətli insanın qolunu iplə bağlayırlar, deməli bu dinə gəlməyə dəyər. Əyimmə, imamlarımız və peyğəmbərlərimiz, ənbiya hamısı səbirlə qələbə çalıblar. Bunların səbir əsas bayraqları olub əllərindəki qələbə çalıblar. Əgər olmasaydı bugün din olmazdı. Əmir Əl-Mömin əleyhissalamın səbri olmasaydı olan 3-4 nəfəri də öldürərdilər. Olan 3-4 nəfəri də yaralayardılar. Qutarardı gedər İslam'a Fatihə. İmam Hüseyin əleyhissalam deyir ki, əgər mən Yezidlə beyət eləsəm İslam'a Fatihə oxumaq lazımdır. Məlum məsələdə Hazreti Əmir Əl-Mömin əleyhissalamın da dövrü o səbir elə bir vaxtda gəlib çıxmışdı ki, elə 3-4 nəfərdən başqa daha kişi qalmamışdı. O müəyyən kişilər ki var idi, onlar gedmişdilər, gedənlər dünyasını dəyişmişdilər. Dünyasını dəyişməyənlər özlərini dəyişmişdilər. Plastik əməliyyat getmişdi bunların üstündə, kişiliklərini itirmişdilər. Qalmışdı yerdə 3-4 dənə normal kişi. Hazreti Əmir əleyhissalam qələbəsin səbirlə elədi. Allahın verək öz Allahlığına xatir bizi hər halda səbrə müvəffəq eləsin.